Türkiyə Azərbaycan və Ermənistan arasında sülh danışıqlarında aktiv və məhsuldar rol oynayır. Bunu Türkiyə prezidenti Rəcəp Tayip Ərdoğan Nyu Yorkda Amerika Birləşmiş Ştatlarının beynmərkəzlərinin nümayəndələri ilə görüşü zamanı deyib. O qeyd edib ki, Ankara dəfələrlə Ermənistan tərəfi ilə danışıqlar apararaq sülh prosesinin sürətlənməsi istiqamətində addımlar atıb. Ərdoğanın sözlərinə görə Türkiyə regionda davamlı sülhün bərqərar olmasında çox ümidlidir və Azərbaycanın problemin həllindəki səylərini alqışlayır. Biz Azərbaycanlı qardaşlarımızla bərabər bölgədə sülhün bərqərar olması üçün səylərimizi davam etdiririk. Türkiyə bu problemin həlli üçün bütün imkanlarını ortaya qoyub və hər iki tərəflə yaxından əlaqədədir. İki ölkə arasında sülhün bərpa olunmasının regiona öz təsirini verəcəyinə ümid edirik deyə Türkiyə lideri əlavə edib.